Xanımlar və cənablar, Tanrı sizi bərxudar və bəxtiyar eyləsin. Mən sizə, dəyərli həmvətənlərim, 1 dəqiqə 14 saniyəlik bir səs yazısı eşitdirəcəyəm. Gəlin, hamımız bir yerdə qulaq asaq, sonra açıqlamasını verəcəyəm. Rusiyadan, Peter'den bir kardeşimiz 3000 dolar gönderdi. Bir kardeşimiz Orta Asya'dan 2000 dolar gönderdi. Bir kardeşimiz diyek de Kürdistan'dan 2000 dolar gönderdi. Bir başka kardeşimiz yine 2000 dolar gönderdi. 9000 bile dolar pul yığılmıştı ama kompüter almak için bize 19.450'den beri bu kadar pul lazımdı. Sağ olsunlar bugün başka bir kardeşimize yardım edildi. 12.000 dolar da verdiler. Bu da bir problem var ki ben Rusya'da hesaplamamıştım. Koşkanın hesabına pul kesende bunların birisleri uygun devletti. Derhal 20 faiz oradan vergiyle hep tutulur. Önce de biraz problemimiz yarandı. İnşallah komitenin alınma sözünde o cüzi bir şey kalıptı. Kömek kalıptı. Onu biz inşallah yıl ayına evveline kadar halledeceğiz ve göreceğiz ki hansı kişileri görme mümkündü. Ben teşekkür ederim yardım. Peter'den 3001'i gönderdi, 2001'i gönderdi, 2001'i gönderdi, Gürcistandan 2000 gönderdi, 9000 yığıldı. Nəhayət ki, bəs eləmirdi. 12.000'də bir başqa adam gönderdi. Bir dənə kompüter çağırışına ha. Bir dənə kompüter çağırışına. 12.000, 9.000, 21.000 yığıldı. Və deyir, çox təəssüflər olsun ki, axırıncı göndərilən 12.000'in 20%'ni vergi tutublar. Hələ təəssüflənir. Yaxşı, bu pulu kimdir göndərən? Bu pulu göndərən barmaqdan əmələ gələnlər. Mən Qabil Türkoğlu Qabil Türkoğlu. Hansı ki, bilirsiniz ki, ölkədə 2 adamla danışılır. Bir İlham Əliyevdən, bir də Qabil Türkoğlu'ndan. Gedəndən və gələndən. Məni kimi bir adam bir ay səsləndim ki, ildə bir dəfə olur da, maksimum 2 dəfə olur ildə. Bir ay səsləndim ki, ay millət, ay xalq, narod, mənim məhkəmələrim və təhlükəsizlik problemim var. Çox vacibdir. Maddi yardıma ehtiyac var. Cəmi-cümü 1100 manat pul yığıldı. Yəni 550 euro civarında pul yığıldı. Bir ay çağırışa. Milyonlar baxdı. Yaxşı. Sual ortaya çıxır. Burada 2 sual ortaya çıxır. Birinci. Ya qurbana kimlərsə hökumət dəstək verir. Ya qurbana hökumət dəstək verir, kimlərsə dəstək verir. İkinci. Ya da insanlar, hələ geri zəkalı insanlar qurban kimi hökumətin tulasına inanır. Yenə deyirəm. Azərbaycana ya mən prezident gəlməliyəm, ya da mən istəyən. Çünki mən xalqın səsiyəm. Qurbana və mənim düşmənlərimə pul göndərənlər, qurbana və mənim düşmənlərimə pul göndərənlər ailəlikcə axtalanıb ölkədən deport olunacaqsınız. Ailəlikcə, qadınlı kişili axtalanıb ölkədən deport olunacaqsınız. Demədi deməyin. Kısırlaşdırıb deport eləyəcəyəm sizi. Fikir verin. Mən Qabil Türkoğlu 8 ilə yaxındır artıq. 600 euroluq ikinci əl kompüterdə danışa bilirəm. 600 euroluq. İkinci, Anar Orucovdan almışam. Kanal 13 rəhbərindən. Qurban Məmmədov şəxsən 4 dənə, ən balacası 7-8 min kompüter, 7-8 min euro olan 4 dənə kompüterini mənə göstərən adam deyə və o vaxtı bir dəfə onun efirdən çıxmışam mən 2 dəfə. Yəni, adama 9000'lik kompüter bəs eləmir daha 9000 dollarlıq. 12.000'də gətirib 21.000 dollarlıq kompüter ala biləsiydi, sadəcə alanmadı. Çünki 20% vergi tutdular 12.000'dən. Nədir?
Başa düşmədim. 18-19 minə ala bilmirsənmi? 18-19 min dollara ala bilmirsənmi? Mənim xalqımı aldadırlar. Mənim xalqımı aldadırlar. Qurbana pul göndərənlər, ananıza, bacınıza, arvadınıza, qızınıza dombaltma qoyacam. Mən bunu gizlətmirəm. Qurbana və mənim düşmənlərimə pul göndərənlər, ölkənin, xalqın, millətin düşmənlərinə pul göndərənlər, ana bacınıza, arvadınıza, qızınıza, qız gəlinlərinizə dombaltma qoyacam. Sözdür də dedim. Nə təristəyirsiniz qəbul eləyin. Sadəcə deyirəm. Ya Qurban hökumətin adamıdır, ya da Qurbana inanan geri zəkalılar hazırlaşın. Sağ olun, salamat qalın.